Bəli, elə Təbrizlə Uğurun Düsturu deyərək Təbrizlə studiyamıza dəvət etmək istəyirəm. Təbriz, buyur, xoş gəlmişsən, səfa gətirmişsən. Sabahınız xeyir olsun, bizi izləyənlər. Fira, sənin üçün hədiyə gətirmişəm. Bunlar sənindir. Ay, təşəkkür edirəm Təbriz. Buyur, əyləş. Düzünə qalsa bu günləri qida rasionumda, yəni belə bir menyumda yox idi yemək, çubuqla yemək. Amma düşünürəm ki, gələn həftələrdə mütləq Gülnarə deyəcəm ki, biş-düşdə Yapondan, Çindən nəsə hazırlasın ki, mən də bunlardan istifadə edim. Əslində yanılırsan, Fira. Bunu gətirdim ki, yəqin ki, sizdə hər hansısa bir maraqlı ideyalar yaranar. Maraqlı mənə ki, görürsün, çubuqlardan nə kimi ideyalar ola bilər? Yəni, yeməkdən başqa bu nəyə gərəkdir ki? Zəhmət olmasa bir ora baxaq. Aha. Deməli, suşi çubuqlarından hazırlanmış möhtəşəm rəsim əsəri. Bu video yerləşdirildiyi andan böyük rekordlar qırır. Wow. Mən hələ düz rəsm əsəri görmürəm, yəni wow deyə biləcək bir şey görmürəm. Amma gözləyirəm, görürüm ki, sonda nə olacaq? Çünki həqiqətən çox gözəldir, elə deyilmi? Aha. Bunlar nə edilir? Suşi çubuqlarını demək bir balaca yandırırlar, divarda yapışdırırlar. Görürüm, sonda nə alınacaq? Sonda deyəsən, bu gənclər nə fikirləşir və bilmirəm, müasir gənclər deyəsən, Təbriz. Həqiqətən də. Mənə çox maraqlıdır ki, görürüm, sonda nə alınacaq? Bu sonda bu rəsm əsəri nə olacaq axı? Bax, sən əgər bunu bizə gətirmirsən, deməyən nəsə bir uğurlu bir şey alınır. Həqiqətən də böyük səbirlə işləyir, bir şey versən. Yəni, söz nəsəl mənasında səbirli işdir, bəli. Bəlkə günlərlə vaxt sərf edir, bəlkə də aylarla. Söz nəsil mənasında. Çox süperdir. Təşəkkür edirəm Təbriz. Bu məlumatım heç yox idi. Artıq bundan sonra suşi yiyən zaman çalışırım ki, çubuqları yığım ki, bunlardan nəsə faydalı düzətmək olar. Amma düşünürəm ki, ümumiyyətlə düz deyirsən, bax bu cür də uğur qazanmaq görüncə asandır. Həqiqətən böyük səbir sahibi olması lazımdır ki, yəni bunu ərsəyə gətirə bilsin. Bəli. Deməli, bugünkü mənim qəhrəmanım da digərlərindən fərqli olaraq bəlkə 10 qat, bəlkə də 100 qat böyük iradə və səbir sahibi olmasıdır yəni. Ümumiyyətlə fikir vermişəm ki, sən hər dəfə hansısa bir uğur qəhrəmanı seçirsən ki, uğur düsturuna. Uğur düsturu uğur qazanmaq üçün nə lazımdır? İnsanda əsas zəhmətdir, səbirdir və əlbəttə ki, istedad olmalıdır ki, bax bu üç xüsusiyyət də sənin qəhrəmanlarında cəmlənib. İndi isə gəlin görək Təbriz bu günləri hansı uğurlu insanın düsturundan bu gün bizə bəhs edəcək. İlham Əzizağaoğlu Zəkiyev 1980-ci il martın 3-də Sumqayıtda anadan olub. Cüdoçudur. 2 dəfə Paralimpiya, 2 dəfə Dünya, 6 dəfə Avropa çempionu olub. Əməkdar idman ustası adına layiq görülüb. Qarabağ qazisidir. Çoxsaylı uğurlarına, mərdliyinə və xarakterinə görə idmançılar arasında qızıl oğlan kimi tanınır. Düz deyirlər ki, uğursuz insan yoxdur. Uğurun arxasınca getməyən insan var. Bax, mən bunu bacarmaram deyib əlini işdən üzənlərə, əksini sübut etmək üçün mənim bugünkü qəhrəmanım ən uğurlu nümunədir. Mən böyük qardaşım Fikrət güləşçi idi, sərbəst güləşdən məşğul oldu. 10 yaşım onda mən də qoşuldum, ona getdim. Yəni, idmanı həvəs ondan yarandı, sərbəst güləşdən başladım. 15 yaşımdan isə mən cüdo idmanı seçdim, cüdo ilə başladım məşğul olmağa, həvəskar kimi. Qısa müddətdə Respublika daxili uğurlarım da oldu, dəfələrlə şəhər çempionu, Respublika mükafatçısı və son yarışım oldu 98-ci il iyun ayında mən Azərbaycan Kubokunun qalibi oldum. Uğurlar ard-arda gəlirdi, lakin İlhamın qarşısında daha bir vacib vəzifə dururdu – əskərlik həyatı. Bu isə onu ön cəbhəyə gətirdi. Yaşlılarımdan seçilirdim fiziki göstəricilərimə görə. Ona elə belə qarara en salih hərbistən kəşfiyyat tabloluna mən seçdilər. 99-cu il fevral ayının 4-də isə Füzuli rayonu Aşağı Abdurrahman istiqamətində kəşfiyyatçıydım. Bu iş tapşırığını yerinə yetirən zaman düşmən snayperinin gülləsinə tuş gəldim, güllə. Sol gizli yanından daxil olub, sağ gizli yanından çıxdı. Beş gün koma vəziyyətində oldum, hətta həkimlər dedilər, öləcək qalmayacaq. Halda inanə biləcəyin hazırlığınızı görün, idmançı da onu ürəyə döyünür. Beş gün sonra anamın səsinə komadan ayrıldım. Anasının İlham oğlum naləsinə İlham gözlənilmədən çox zəif səslə,
mənə soyuqdur deyə cavab verir. Bu, əslində İlhamın ilk qalibiyyət anıydı. Düzdür, o zaman şokdan hələ bunu anlamırdı. Anamı görə bilmədim. Bu yaralanma nəticəsində görmə qabiliyyətimi tamam itirdim və elimizə 1-ci qrup Qarabağ müharibəsi 50 kimi döndüm. İlhamın dünyasına o gündən müthiş bir qaranlıq çökür. Üstəlik həkimlər də ona bir daha gün üzü görməyəcəyini deyirlər. Amma qəhrəmanım nə bu diaqnozla, nə də taleyi ilə barışmır. Uzun müddət çətin idi, 18 yaşım var, 19 yaşım tamam olmamışdı. Bu vəziyyətə alışmalı ki, dostlarım, ailəm, qohumlarım yanımda oldu, yəni mən dəstəklədilər. Və 2002-ci ildə isə mən Milli Paralimpik Komitəsini tapdım. İdman Nazirliyində bir şöbə müdürü var idi, Gözəl İnsan Tava müəllim, o məni yönəltdi. Paralimpik Komitəsində orada da mənə çox isti qarşıladılar. Məşqimi dəvət elədilər və mənə lazım olan bütün şəraiti yaratdılar, mən məşqlərə başladım. Qarşıda məqsəd 2003-cü ildə Kanada keçirilən dünya oyunları idi. Oyunları oynanma etibar idi ki, Pekin, Afinada keçirilən Paralimpik oyunlarına lisensiya verən yekanın yarışı idi. O yarışda Kanada mən dünya oyunlarından birinci medalına vətənə döndüm və vəsiqəni təmin elədim Afinaya. Afina 2004-cü ildə də Afina Paralimpik oyunlarında Azərbaycan ilk dəfə idi judo idmanlarından təmsil olunurdu. Və sentyabrın 20-si 2004-cü ildə mənim yıllarda torbağımda mənim qələbəmin şərəfinə Azərbaycan bayrağı dalğalandı və Azərbaycan himni səslənir. Hər bir azərbaycanlının köksünü fərəhlə dolduracaq duyğu, qalibiyyət vətənin adını ucaltmaqdır. İlhama elə gəlir ki, o möhtəşəm anda kükrəyən zalı, onu alqışlarla salamlayan hər kəsi bir-bir görür, onlara gülümsünür. Dəstəkləri üçün minnətdarlıq edir. Ən əsası isə dalğalanaraq. Ucalan bayrağımız onun tam gözləri önündə o qədər rəngarəng idi. Bu anı yaşamaq inanılmaz dərəcədə zövqlü idi. Mən vətənə qulluğum hərbidə yarımçıq qalsa da, bu gün mən vətənə qulluğu idman arasında tatamda davam edirəm. Və fəxr edirəm öz işimlə hər dəfə Azərbaycanın bayrağı qalxanda himni səsləndə. Bugün Azərbaycan idmançısının bəxti onu da gətirib ki, bizim İlham Əliyev kimi idmançıvər cənab prezidentimiz var. Allah onu görmək olsun. İdmana olan diqqət qayğı Azərbaycanın çox yüksək səviyyədədir. Elə bir rayonumuz yoxdur ki, orada olimpiya kompleksi olmasın. Hər dəfə yarışdan öncə cənab prezident bizi yəni təltif edirdi. Bu da mənə yeni yəni qələbələrə stimul verirdi. Yeni qələbəni isə İlhamdan Rio de Janeiro Olimpiyadasında gözləyirdilər. Bu zəfəri yaşamaq eşqi ilə aşıb daşan İlhamın qarşısını heyif ki, yenə də sağlamlığı kəsmək istədi. Daha doğrusu, bu faktordan istifadə etməyə çalışan bəzi mütəxəssislər. Orada doğrudan çox böyük haqsızlıqlar oldu hakimlərin, yəni məqvarlı qarşı olan qərəzli mövqeyi. Yəni, hətta həkimlər qadağan elədilər ki, yox idi. Bizə əsas sağlam rəhbərliyi də, Paralimpik Komitəsinin rəhbərliyi, Bakıdan da zənglər gəldi ki, bizə sən lazımsa medal olmasa da olar, əsas sənə sağlamlığındır. Lakin buna baxmayaraq, mən cənab prezidenti də o çıxışımda bildirdim ki, Azərbaycan əsgəri heç vaxt təslim oldu, onu elə vuruşdu da axıracaq. Paralimpik oyunlarında, yəni bu məlum məğlubiyyətdən sonra mənim məğlubiyyət deməzdim. Mən gördüm ki, Azərbaycan xalqı məni necə sevir və mən nə qədər zənglər gəldi, sosial, yəni ki, o şəbəkələrdə də mən çox adam dəstəkləyirdi, mənə hamı dəstəkləyirdi, deyirlər ki, sən onsuz da bizim qəlblərin çempionusun və olimpiya çempionu yeganə titulu ki, onun qabağında yəni, X sözü qoyulmur, yəni X dünya çempionu ola bilər, X Avropa çempionu, amma olimpiya çempionu, həmkə olimpiya çempionu. İlham artıq indidən bütün dünyaya növbəti qalibiyyət mesajlarını çatdırmağa hazırdır. Bu arada bizim çempionun evində gələcək çempionlar da yetişir. Onu da qeyd edək ki, İlham 2005-ci ildə hələ əskərlik xidmətindən qabaq gördüyü və sevdiyi xanımla ailə həyatı qurub.
Özü də böyük oğlu İlkin harda Azərbaycan bayrağı görsə, tez bərkdən qışqırır. Ata çempion. Böyük oğlum İlkin, yəni o da cüdo ilə məşğuldur. Yəni respublika daxili uğurları var bir iki dənə, turnirlərdə, yəni qızıl medal da var, gümüş də var, mühimiz də var. Həvəskar kimi başlayır. Əsas təhsilə güc vermişəm, yəni dərslərində də yaxşı olsunlar, birinci olsunlar. İdman da ən azından sağlamlıq üçün məşğul olmalıdırlar. Bəli, tali sağlamlığını ilhamdan çalmağa cəhd etsə də, o idmanın sayəsində duruş gətirməyi bacardı. Leopold Şeferin fikridir, kimin ürəyi arzu və ümidlə doludursa, o artıq gələcəkdə yaşayır. Bizim 3 övlad sahibi olan İlhamın gələcəyə dair 2 ümdə arzusu var. Hamza Kevin bir Əlir kimi əlbəttə ki, şəfamızı tabi Azərbaycan olimpiyo, paralimpiyo, olimpiyo oyunlarında təmsil edəmək. Və demişəm, bu dəfələrlə övladlarımın üzrünü görmək, onları görməmişəm. İlhamın iki arzusu da gözləri ilə bağlıdır. O gözlər ki, hər dəfə qələbəsi şərəfinə Azərbaycanın bayrağı qürurla yuxarı qalxarkən möhtəşəm arenanın məğrur baxışları ilə süzür. Uğurlar sənə çempionumuz. Bunun açarı işinin birinci məşğul olduğu işləri sevməlidirlər və çalışdığına öz işlərinin peşəkar olsunlar. Sabahınız xeyir olsun.